Videonu izleyen herkesten videonu beğenip kanala abone olmağı xahiş edirik. Bir qismi Qubadlı rayonunun ərazisinə düşən və Ermənistanın Sünik vilayətinin Şurnuq kəndinə qanunsuz şəkildə birləşdirilmiş 12 evin yerləşdiyi ərazi Azərbaycana təhvil verilib. Bu barədə Görusun icma başçısının muavini Menua Avsepyan bildirib. Onun sözlərinə görə ermənilər heç bir təhlükə hiss etmirlər. O, həmçinin Azərbaycan tərəfinin artıq kənddə nəzarət postu qurduğunu açıqlayıb. Ermənistanı qida böhranı gözləyir. Bunu Ermənistanın keçmiş başnaziri Grant Baqratyan deyib. O, qida böhranının 2021-ci ilin yazında ortaya çıxacağını bildirib. Baqratyan qida böhranına Qarabağ müharibəsi nəticəsində əkin sahələrinin əldən çıxmasının səbəb olacağını deyib. Mart-aprel mayda aclıq baş verə bilər. Hələlik yaxşı heç nə görmürəm. Məsələ odur ki, bizim ciddi ərazi itkilərimiz oldu. Biz minlərlə hektar əkin sahəsini itirdik. Azərbaycana verilən hər yeni əraziyə görə biz kənd təsərrüfatı potensialımızı itiririk. Bir neçə gündür ki, sosial şəbəkələrdə və mətbuatda Rusiya məramlı kontingentinə aid bir hərbçinin Laçında çəkilmiş video müraciəti geniş müzakirə olunur. Ayrı-ayrı siyasilər, ictimai fəallar və s. həmin ermənilərə dəstək müraciətini müxtəlif rakurslardan şərh edirlər. Lakin çoxlarımız bunu qıcıq, hiddət və narazılıqla qarşılasaq da, Rus əsgərinin ermənilərə ürək dirək verib, onların arxasında durduqlarını açıq şəkildə söyləməsində qeyri-adi bir şey yoxdur. Zaten əsrlər boyu Rus əsgərinin Qafqazdakı missiyası hər kəsə bəllidir. Və bu missiya qətiyyən dəyişməyib. Ancaq bununla yanaşı adını bilmədiyimiz bu qəhrəmanın ermənilərə ünvanlanan sağlığında bir məqam xüsusi diqqət çəkir. Hər şey necə olmalıdırsa elə də olacaq. Hətta nağıllarda da xeyir-şərə qalib gəlir. Deməli bu və bununla birgə Qarabağa soxulan minlərlə Rus əsgərinin gözündə ermənilər xeyir, azərbaycanlılar isə şər təcəssümüdür. Onu da qeyd edək ki, Qarabağa gətirilən əsgərlər heç də adi çağırışdılar deyil. Xüsusi hazırlıqlı, təcrübəli hərbçilərdir. Onların siyasi savadı və hazırlığı siravi Rus əsgərindən qat-qat yüksəkdir. Həmin videodakı hərbçi isə bəlkə də zabitdir. Deməli, bu adam Laçında rast gəldiyi hansısa erməninin sarsaq təbliğatı yox, özünün keçdiyi məktəbin, ordu rəhbərliyinin onun beyninə yeritdiyi tezislərin, bir sözlə daşıdığı missiyanın mahiyyəti əsasında belə danışır. Həmin missiyası özünün də sarsaqladığı kimi xeyrin şər üzərində qalib gəlməsi olmalıdır. Bu qədər aşıq və sadə. Bu göstərir ki, o və onunla birgə Qarabağa gələn Ruslar Azərbaycanın müharibədəki qələbəsini şərin xeyir üzərində qələbəsi kimi anlayır. Baxmayaraq ki, bütün dünya daha çox məhz onun pagonunu daşıdığı və xidmət etdiyi Rusiyanı şər imperiyası adlandırır. Yeri gəlmişkən həmin videodan qısa müddət sonra sosial şəbəkələrdə Yosur Rus sühməramlarının yaşasın Azərbaycan söylədiyi başqa bir video dövriyəyə buraxıldı. Sonradan məlum oldu ki, bu köhnə video Qarabağda yox, Rusiya ərazisində hansısa hərbi hissədə çəkilib. Onun qəhrəmanı isə Azərbaycandan olan əskərdir və Azərbaycandakı valideynlərinə salam göndərir. Böyük ehtimalla bu videonun sühməramlara aid kimi təqdim olunması da təsadüfi deyildi. Və son zamanlar daha da aktivləşən Rusiyanın buradakı beyin mərkəzlərinin məhsuludur. Demək olar ki, Rusiya əsgərinin Qarabağa girişinə paralel olaraq, Azərbaycan mediasında və siyasi mühitində də Rusiya milli şəxslərin, Moskvanın köləsi, agenti olan xəyanətkar şəbəkənin səlib yürüşü müşahidə olunmağa başladı. Hamının tanıdığı Mehdiyev, Həsanov, Qafarova kimi rusbaşlar sanki gizli fəaliyyətə keçib, meydana hücrələrdəkilər buraxılıb. Musəbəyovların, Zülfüqarovların, oruçların və sahirlərin əslində kim olduqları ortaya çıxmağa başlayıb. Bu mənada sadə vətəndaşların demək olar ki, tanımadığı siyasi camiyənin və medianı isə yaddaş kitabında uzaq, tozlanmış səhifədəki bir hərif qədər xatırlaya biləcəyi Abu Talib Səmədov və digər bu kimi şəxslər üzə çıxdı. Doğrusu bu dəqiqə nəinki sadə vətəndaşın, jurnalistlərin arasında sorğu keçirsəz, onun partiyasının adını media təmsilçilərinin 99% dəqiq deyə bilməyəcək. Əvəzində qısa müddətdə adamı kimlərsə az qala teli ulduza çevirməkdədir. Belə təəssürat yananır ki, Səmədov dəvət olunduğu verilişlərdə Rusiyanın ölkəmizdə yaratdığı təhlükələri izah etmək istəyən siyasətçiləri, ictimai xadimləri susturmaq missiyası daşıyır. Özü də bu zaman Rusiyanın gərəkliliyini, Azərbaycan üçün əhəmiyyətini və nəhayət ordumuzun Qarabağdakı irəliləyişinin bizə yaratdığı təhlükəni isbat etmək üçün hər cür arqumentdən istifadə edir. Məsələn, bu adamı studiyaya çağırıb Rusiyanı can edildən dəstəkləmək üçün pərvazlandıran Space TV kanalının efirində ağ yalanlar danışmasına şərait yaradan aparcı onun dediklərinə heç bir kontur argument qoymadı. Adam deyir ki, müharibənin gedişində Macron və digərləri Azərbaycanın ölkə başçısına təzyiq göstərərək dayan desələr də Putin bunu etməyə. Əgər bu iddiadan xəbər olsaydı, elə Putinin özü də Səmədovun dediklərinə təəccüblənərdi. Çünki Rusiya prezidenti özü etiraf edib ki, dəfələrlə müharibəni dayandırmağa çalışıb və nəhayətdə Azərbaycan ordusunun tam qələbəsini kimin imkan vermədiyi də hər kəsə bəllidir. Təzyiqin dayan deməyinin buynuzu mu olur?
Rusiyanın hərəkətlərinə, sülh məramlarının gəlişinə haqq qazandırmaq üçün həmin bu partiya sədri həddini aşaraq Azərbaycanı Serbiya, Qarabağı Kosova, Azərbaycan prezidentini isə Slobodan Miloševiçlə eyniləşdirir. Xatırladaq ki, Miloševiç Serb qoşunları Kosovaya daxil olduğu üçün beynəlxalq tribunala cəlb edilmiş. Serbiya NATO tərəfindən bombalanmış, nəticədə Kosovadan çəkilməli olmuşdu. Kosovanın isə müstəqilliyi bir çox ölkələr tərəfindən tanımışdı. İndi Azərbaycanı həmin dövrün hərbi cinayətlər törətmiş Serbiya rejimi, Qarabağı isə Kosova ilə müqayisə etmək İndi Azərbaycanı həmin dövrün hərbi cinayətlər törətmiş Serbiya rejimi, Qarabağı isə Kosova ilə müqayisə etmək nə dərəcədə doğrudur və bu kimlərə xidmət edən yanaşmadır? Bu müqayisə kimlərin isə siyasətdə heç bir çəkisi olmayan birinin dili ilə, ağzı ilə Azərbaycana hədə qorxu gəlmək, onu qorxutmaq cəhdi deyilmi? Doğrusu bu cür müqayisəyə heç erməni mətbuatında, erməni siyasətçilərinin çıxışlarında belə hər deyən rast gəlinmir. Ancaq təəccüblüdür ki, bu cür çıxışlara lazımi reaksiya verilmir. Dövlətə qarşı yol verilməz fikirlər işlədən, boyunun ölçüsünü aşan iddialarla çıxış edənlər məsuliyyətə cəlb olunmurlar. Bu cür vəziyyət onları daha da cəsarətlindirir. Durmadan Rusiyanın maraqlarına xidmət edən açıqlamalar, müsahibələr verirlər, cəmiyyəti qıcıqlandırırlar. Çünki işğaldakı ərazilərimizi ordumuzun rəşadəti, millərlə gəncimizin şəhadəti hesabına azad etdiyimiz halda, hansısa antimilli siyasətçi, deputat çıxıb bunu Moskvanın icazəsi ilə bağladıqda insanlarımızda haqlı olaraq narazılıq yaranır. Həm də o fikirlərin sahiblərinə qarşı deyil, onlara deputat, partiya rəhbəri statusunu verən hökumətə qarşı. Zaman-zaman qondarma rejimin və Rusiya sülh məramlı qüvvələrinin hərəkətləri və açıqlamaları Azərbaycanda cəmiyyəti qıcıqlandırır. Əslində, belə açıqlama və hərəkətlərin qəzəblə qarşılanması normaldır. Bir çox hallarda bunlar heysiyyatımıza toxunur, amma baş verənlərin pərdə arxasını gözdən keçirəndə başqa mənzərə görünür. Bir neçə gün əvvəl qondarma rejimin başçısı Arayik Arutyunyanın Tamas xəttinə gəlməsi və orada səngər qazdırması barədə reportajlar yayınlanmışdı. Daha əvvəl isə qondarma rejimin Təhlükəsizlik Şurasının başçısı Vitali Balasanyan Azərbaycanı hədələmişdi. Sərhədlər və bizim statusumuz dəqiqləşdiriləcək. Ermənistan və Rusiya ilə iş apardıqdan sonra Əsgəran rayonunun bir hissəsi və Hadrut rayonunu qaytaracaq deyə Balasanyan iddia etmişdi. Amma reallıqda başqa proseslər gedir. Arayik Arutyunyanın quyu qazdığı bir vaxtda Ermənistan öz hərbi qüvvələrini Qarabağdan geri çəkir. Bu barədə açıqlamanı Ermənistan politoloqu Qrant Melik Şahnazaryan verib. Onun sözlərinə görə, hərbi qüvvələr yerdəyişmə adı ilə geri çağırılır. Sonra isə Qarabağda xidmətə qaytarılmır. Biz Şurluq kəndiniz SSR vaxtlarında kimin ərazisində yer aldığı barədə müzakirə apardığımız bir vaxtda Ermənistanın baş naziri Nikol Paşinyan Qarabağdan hərbi qüvvələrimizi çıxarır. Yer dəyişmə adı ilə qüvvələrimizi Ermənistana göndərirlər. Sonra isə elan edirlər ki, Azərbaycan tərəfi hərbi qüvvələrimizin geri qayıtmasına imkan vermir. Bu tez-tez təkrar olur. Bu açıqlamadan belə başa düşülür ki, tez-tez hərbi birləşmələr yer dəyişmə adı ilə Azərbaycan ərazisindən çıxarılır və əvəzinə yeni qüvvələr göndərilmir. Azərbaycan bunu imkan vermiş şəklində açıqlama isə onu göstərir ki, Laçın dəhlizi ilə hərəkətlər rəsmi Bakının müşahidəsi altında həyata keçirilir. Belə görünür ki, üzdə verilən açıqlamalar reallıqla üst-üstə düşmür. Bəzi versiyalara görə, mart ayına qədər Qarabağ Ermənistanın silahlı qüvvələrindən tam təmizlənəcək və ərazidə yalnız Rusiyanın sülh məramlı qüvvələri qalacaq. Yəqin ki, Türkiyə hərbçilərinin də regiona gəlməsi ona görə ləngiyir. Yəni, Ermənistan qüvvələri tərəfindən hər hansı təxribatın ola biləcəyi ehtimal edilir. O yüzden o, bu bölgənin həmin qüvvələrdən tam təmizlənməsinə qədər Türkiyə hərbçilərinin bölgəyə yaxın ərazilərdə olması məqsədə uyğun sayılmır. Sonrakı mərhələdə Qarabağda qalıb yaşamaq istəyən və buna hüquqi olan sakinlərin reinteqrasiyası prosesi başlayacaq. 4 yanvar 2021-ci il tarixində Tarix Şurasının növbəti iclası keçirilib. İclasda aidiyyatlı qurumların müraciətlərinə baxılıb və müvafiq qərarlar qəbul edilib. Belə ki, Dövlət Neft Şirkəti Şuraya müraciət edərək ölkədə təbii qazın, IQ92 markalı avtomobil benzinin və dizel yanacağının pərakəndə satış qiymətinin artırılmasını təklif edib. Təbii qazın qiymət artımı təklifinin iqtisadi cəhətdən əsaslandırılmasına baxmayaraq, aparılan sosial siyasət nəzərə alınaraq, Tarif Şurası təbii qazın tariflərinin artırılmasını məqsədə müvafiq hesab etməyib. SOKAR müraciətində IQ92 markalı avtomobil benzinin və dizel yanacağının pərakəndə satış qiymətinin artırılması, həmin məhsulların keyfiyyətinin yüksək avto standartlara çatdırılması, ekoloji mühitin yaxşılaşdırılması, neft emalı sənayesində yenidən qurma və modernləşdirmə işlərinin davam etdirilməsi ilə əsaslandırılıb. Qeyd edilməlidir ki, 2022-ci ilin iyun ayına dək dizel yanacağının 2023-cü il iyun ayına dək isə IQ92 markalı avtomobil benzininin AVO5 standartına tam uyğunlaşdırılması nəzərdə tutulur.
İclasda ayı 92 markalı avtomobil benzininin pərakəndə satış qiyməti 1 litr üçün 1 manat, dizel yanacağının pərakəndə satış qiyməti isə 1 litr üçün 80 qəpik müəyyən edilib. Dizel yanacağından istifadənin ekoloji zərərinə nəzərə alaraq daha çox benzin istihlakına keçilməsi məqsədi ilə qiymət fərqi azaldılıb. Başnazir Nikol Paşinyan təslim olmaq üçün generallardan başlayaraq ordunun başını tamamilə kəsib atdı və istəyinə nail oldu. Dağlıq Qarabağı tamamilə itirdik, indi də Ermənistan sərhədlərini itirməyə başlamışıq. Bunu Ermənistan İstintaq Komitəsinin keçmiş idarə rəisi Ədliyyə General-Mayoru Tatul Petrosyan söyləyib. Bilmirəm, ümumiyyətlə ona hesabat verirlər, yoxsa ölkədə baş verənlər barədə kimsə dinləyir. Deyə bilərəm ki, tamamilə reallıqdan uzaqdadır. Qəhrəmanlarımızı nüfuzdan salmaqla təslim olmağı bacardı. İndi Ermənistanın sərhədlərini Azərbaycana vermək üçün sərhəd bölgələrindəki icmalarımızın rəhbərlərini təqib etməyə başlayıb. Təəccüblüdür ki, onları həbs cəzası nəzərdə tutulmayan axmaq maddələrlə həbs etdirir, deyə Petrosyan qeyd edib. General Paşinyanı vətəni və müqəddəs dəyərləri olmayan adam adlandırıb. O insanları evlərindən məhrum edir. Varatan və Şurnuqda 12 ev türklərə verilməlidir. Üstəgəl təzminat veriləcəyini söyləyir. Petrosyan hesab edir ki, Sünikdə demarkasiyadan sonra Geğarkulik və Tavuş bölgələrində də bu proses davam etdiriləcək. Artıq bu proses başlayıb, əminəm ki, Paşinyan təkcə 9 bəndlik bir bəyanatı imzalamayıb. Əminəm ki, ortada başqa razılaşmalar da var. Hələlik şifahi danışırlar, amma düşünürəm ki, yazılı olanlar da var. Əminəm ki, bütün bunların nəticəsi olaraq beynəlxalq bir müqavilə imzalanacaq. Bakıda və Abşeron yarımadasında yanvarın 5-də hava şəraitinin dəyişkən bulutlu olacağı, arabir tutulacağı əsasən yağmursuz keçəcəyi gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə bəzi yerlərdə zəif duman olacaq. Şimal küləyi gündüz cənub küləyi ilə əvəz olunacaq. Havanın temperaturu Abşeron yarımadasında gecə 1-3, gündüz 6-8, Bakıda gecə 1-3, gündüz 6-8 dərəcə isti olacaq.